Salam, hər vaxtınız xeyir. Mərkəzi Gömrük Hospitalının Facebook səhifəsindən canlı yayımdayıq və oğlan uşaqlarında enməmiş xaya problemi ilə bağlı, xüsusilə də əməliyyat yaşı ilə bağlı məlumat vermək istəyirəm. Bilirik ki, bu əsasən anadan gəlmə patologiyadır və genlərlə əlaqəsi var, erkən doğumla əlaqəsi var, bilinmədik səbəb var, amma nəticə etibarı ilə nə olursa olsun, uşaq doğulduqdan sonra ilk müayinəsində əgər xayanı yerində yox, fərqli bir yerdə hiss ediriksə, ektopik ola bilər, kanal içərisində ola bilər, xayalığın üst tərəfinə yaxın yerləşmiş ola bilər. Nəticə etibarı ilə ilk 6 ay əməliyyat edilmir. İlk 6 ay nəyə görə etmirik? İlk 6 ay birincili hormonal dövr sayılır uşaqlarda, yəni erkən pubertə dediyimiz bu dövrdə qanda kişi hormonlarının səviyyəsi 24 saat sonra pik səviyyə çatır, uşaq doğulduqdan 24 saat sonra pik səviyyə çatır və 6 ay müddətində isə bu azalaraq minimuma düşmüş olur. Və bu 6 aylıq müddətdə hormonal, yəni o birincili hormonal təsir ilə xayalların kitabı olaraq 50-75% yerinə enə bilər. Söhbət ilk 6 aydan gedir. Amma 6-cı ayı keçən, təqib edilən enməmiş xaya mövcuddursa, tövsiyə olunan 6-18 ay və son zamanlarda tövsiyə olunan 6-12 ay arasında əməliyyat edilməsidir. Niyə öncə 6-18 idi, indi 6-12 olaraq dəyişildi? Çünki mikroskopik araşdırmalar üzərindən bu analizə, bu nəticəyə gəlinir. Yəni, 6-12 ayın əhəmiyyəti ondan ibarətdir ki, bilirlər ki, 12-ci aydan, qısaca deyim, yəni 12 aya qədər əməliyyat olduğu zaman malignitə, yəni gələcəkdə bədxassəli işə çevrilmə ehtimalı, eyni zamanda fertilizasiya, yəni sonsuzluq ehtimalı o birisi böyük yaşlara görə daha az olur. Və xayanın bəzi hüceyrə qrupları var ki, onların inkişafdan qalmadan əməliyyat etmiş oluruq ilk 6-12 ay içərisində. Amma gecikmiş dövrdə bu xayaların hüceyrələrinə mikroskopik səviyyədə təsir edir deyə və dediyim problemlərin olma faizi yüksəlir deyə daha erkən olunması, yəni 6 ay 12 arasında olunması tövsiyə edilir. Digər bir məsələ isə yeniyetmə dövründə qarşıya çıxan enməmiş xayalardır. Yeniyetmə dövründə əgər, belə deyək, əgər bir oğlan uşağında ikincili pubertə, yəni bir oğlan uşağına biz baxırıq, üzü tüklənib, səsi dəyişib, ikincili cinsi əlamətlər ortaya çıxıb, amma həqiqətən enməmiş xayası mövcuddur. Bu zaman necə yanaşırıq? Əgər xayada şübhəli bir toxuma görüntüsü yoxdursa, tövsiyə olunan ortopeksiya əməliyyatını icra edib, qan analizlərinə baxırıq, tümör markerlarına baxırıq, yəni şiş analizlərinə və s. Ortopeksiyanı edib, yaxın təqib etməkdir. Bu məsələ, digər bir məsələ budur ki, gələcəkdə ümumiyyətlə valideynlər bilməlidirlər ki, ümumiyyətlə enməmiş xaya əməliyyatı oldu, mənim övladım 100% sonsuzluq ehtimalından azad oldu, yaxud da xaya xərsəngi olma ehtimalından azad oldu. Belə bir yanaşma, belə bir fikir yoxdur. Yəni, kitabı olaraq tək tərəfli enməmiş xayaların gələcəkdə fertilizasiyaya edəcəyi təsir, yəni bir uşağın enməmiş xayası var, bunun gələcəkdə bir tərəfli enməmiş xayası var. Bunun gələcəkdə övladının olmama ehtimalı hər iki xayası xayalığında olan uşaqlarla təqribən eyni ehtimaldır. Və sual olur ki, niyə əməliyyat edirik? Əsas digər səbəbə görə, yəni xərçəngə çevrilmə səbəbinə görə. Bilirik ki, yeniyetmə dövründən sonra, xüsusilə 30 yaşından sonra bu xayalar ya çıxarılır, ya bədxassəli şişə çevrilir, daha çox da seminoma dediyimiz şişlərə çevrilirlər. Və bu olmasın deyə, tək bu deyil təbii ki, burada xayanın vurulma ehtimalıdır, travmalara məruz qalma riskidir, bu kimi halların da ehtimalı normal uşaqlardan yüksəkdir. Amma iki tərəfli enməmiş xayalarda, əgər uşağın xayası əməliyyat edilməzsə, bu uşaqda 100%-ə qədər azospermiya ola bilir gələcəkdə. Yəni, sperma hüceyrəsi olmur, belə deyək. Olsa belə hərəkətsiz bir hüceyrələr formasında olur. Ona görə
əməliyyat edilərsə necə olur? Deyək ki, iki tərəfli enməmiş xayası olan bir uşaqdır. Hər iki tərəfli də zamanında əməliyyat edildi. Bu uşaq %100 sağlam uşaqlar kimi olur? Bunu da %100 demək olmur. Çünki cəmiyyətdə sağlam toplumda belə hər iki xayası əməliyyat edilməyən bir insanın belə gələcəkdə xayasından xərsə inkişaf edə bilər, gələcəkdə övladı olmaya bilər. Yəni, bunu mütləq şəkildə enməmiş xayala əməliyyatı ilə əlaqələndirmək doğru deyil. Sadəcə, bu da bir səbəbdir, belə deyək. İki tərəfli enməmiş xayalara əməliyyat olduğu zaman onların övlad sahibi olma və ehtimalı normalda 80%-ə qədər yüksəlir. Yəni, sperm hüceyrələrinin normal olma ehtimalı 80%-ə qədər yüksəlmiş olur. 80% ilə 0% arasında, təbii, buna görə də mütləq şəkildə biz əməliyyatı tövsiyə edirik. Xüsusilə iki tərəflidirsə, heç bəlli aralıqlarla gecikdirməmək lazım. Tək tərəfliləri də xüsusilə bədxəstəlik ehtimalı digər ehtimallara görə vaxtında diaqnozu qoyulduqdan sonra əməliyyat etmək lazımdır. Digər tərəfdən isə müayinə edərkən ümumiyyətlə xayanı yerində görmürük. Yəni, nə qasıq kanalındadır hər iki xaya, nə qarşı tərəfdədir, nə penis kökünə yaxındır, nə əl müayinəsində perianal bölgədə, yəni nə ektopik yerləşimdə deyil, nə kanalda deyil, yoxdur ümumiyyətlə. Və xayalığı da çox kiçikdir, bəzən cinsiyyət orqanı da çox kiçikdir. Bu zaman birinci edəcəyimiz şey, bu uşaqları uşaq endokrinoloq mütəxəssisinə yönləndirib, göndərib, bəzi endokrinoloji analizlərdən, müayinələrdən keçməsidir. Bunun nəticəsi isə fərqli xəstəliklər çıxa bilər, ona yanaşmada tamam fərqlidir. Yəni, nəticə etibarilə iki tərəfli yerində olmayan xaya olduğu zaman, yəni ələ gəlməyən xaya, non-palpable deyirik. Bu zaman mütləq şəkildə, yəni nə uzidə görünür, heç bir şeydə görünmür, mütləq şəkildə uşaq endokrinoloqunun müayinəsi lazımdır. Tək tərəfli yerində olmayan, yəni ələ gəlməyən və bir tərəfi yerində olan xayalarda isə o birisi xaya normaldırsa, endokrinoloq müayinəsi edilməsi şərt deyil. Bu uşaqlara da 6 ayını gözləyib, ondan sonra laparoskopiya, yəni qarın içi bir baxış edilməlidir ki, qarın içərisində kanala yaxın yerləşmiş ola bilər xaya, qısa damarı mövcud olmuş ola bilər xayanın, tamamən kör sonlanan bir toxumdaşçı kanal damar olmuş ola bilər ki, ümumiyyətlə xaya ageneziyasıdır, inkişaf etməyibdir. Bəzən də kamera ilə qarın içərisinə girdiyimizdə kanalın içərisinə girən toxumdaşçı kanalı və damarı görürük, amma əlimizlə müayinə etdiyimiz zaman orada xaya toxuması yoxdur. Buna Nabin testis deyirik, yəni xayalığa formalaşıb kanala girib hamiləlik vaxtı, amma bilinməyən səbəblərdən daha çox burulma, torsiyon olur. Hamiləlik vaxtı inkişafını dayandırıbdır. Bu zaman əgər orada bir anlamlı bir toxuma varsa, bu çıxarıla bilər. Amma adətən kanala giribsə və qarşı xaya da böyüyübsə, bu o deməkdir ki, orqanizmin yükü o qarşı xayanın üzərindədir. Qasıqdan kiçik kəsik etməklə o xayanın artımının çıxarılması çox da tövsiyə edilmir. Nə zaman tövsiyə edilir? Qarın içərisində qalan vanişik testis dediyimiz, yəni inkişafını dayandırmış, amma az da olsa kapsulası olan və bilirik ki, fəaliyyəti olmayan bir toxumadır. Belə bir toxuma görürüksə, xaya kimi yox, fərqli bir toxumaya çevrilibsə, bunu çıxarmaq lazımdır. Amma mütləq şəkildə dediyim kimi, Nabin testis əgər kanala giribsə, inkişafını dayandırıbsa, mütləq qasıqdan kəsik edib çıxarmaq şərt deyil. Onu əməliyyat sırasında, müayinə sırasında qərar verməkdə fayda var. Digər məsələ isə tək xayası olan uşaqların fertilizasiya məsələsidir ki, biz bilirik ki, bir xayası ilə insanlar istənilən sayda övlad sahibi ola bilər, hər hansı bir hormonal problemdə yaşamaz. Digər məsələ isə yeniyetmə dövründə protezlərin istifadəsidir ki, bundan plastik cərrahlar da məşğul olur, uroloqlar da məşğul olur. Xüsusilə 16-17 yaşına gəlmiş və yeniyetmə dövrünü tamamlamış olan uşaqlarında bəzən psixolojik olaraq xayallığı boş gördükləri zaman problemlər yarana bilər. Belə olduğu zaman zaten funksionallıq yerindədir. Boyu, inkişafı, hormonları, hər şey qaydasındadır. Bir tək estetik görüntüdə problem var. Həmin nahiyəyə funksiyası olmayan, orqanizmən reaksiya vermədiyi xüsusi kapsullar, yəni xaya ölçüsündə olan yaşa uyğun protez xayalar var. Bu protez xayaları kiçik bir əməliyyatla xayalıq içərisində yerləşdirməklə görsəl olaraq o problemi həll etmək mümkündür. Ümumiyyətlə, mənim tövsiyəm valideynlərə birinci növbədə uşaq doğulduqdan sonra təbii neonatoloq müayinə edir, baxır. Bunlar önəmlidir. Amma biz bilirik ki,
belə bir yanaşma da var ki, utancaq xaya anlayışı var, retraktil testis deyirik. Valideynlər bəzən deyirlər ki, doktor, biz uşağın altını açanda bəzən xayasını yerində görürük, bəzən görmürük. Həqiqətən belə təcrübəli valideynlər var ki, baxa bilirlər. Bunlara əməliyyat lazım deyil. Amma 6 ayda bir kontrol müayinə lazımdır. Nəyə görə? Çünki artıq bizim kitablarımızda və bizim guideline-larımızda yazan odur ki, sonradan yuxarı qalxan xaya, yəni ascendant testis dediyimiz anlayış var. Və bu necə baş verir? Xüsusilə qasıq kanalının ölçüsü sabit qalıb, xaya olduğu yerdə qaldığı zaman uşaq böyür, orqanizm böyür, xaya olduğu yerdə lokalizə olur. Bilinməyən səbəbdən emmə prosesi dayanır. Yəni, doğulduğu zaman yerindədir, qısacası. 3 yaşında müayinədə baxırıq ki, yuxarıdadır xaya, müəyyən qədər yuxarıdadır. Bu xayalara da əməliyyat lazımdır. Bəzən də o retraktil xaya dediyimiz, yəni xalq arasında utancaq xaya deyilən anlayışda 15% yazan var, 35% yazan var kitab olaraq. Bu xayaların da bir qismi bəlli bir zamandan sonra günün çox hissəsini yuxarıda keçirib, bəzən də ascendant xaya, yəni sonradan yuxarı qalxma mexanizmi ilə əməliyyat ehtiyacı yarana bilər. Yəni kitabı olaraq belə bir bilgi var, amma bir xaya yalançı utancaq xayadırsa, bu qətiyyən əməliyyat edilməməlidir. Sadəcə izlənilməlidir. İzləm necədir? Əl müayinəsi. Bir təcrübəli uşaq cərrahının, uşaq urologiyası ilə məşğul olan bir həkimin əl müayinəsi yetərli hesab olunur. Diqqətinizə görə təşəkkür edirəm. Bir sonraki videolarımızda verilən suallar əsasında hansı mövzuda, hansı sahədə daha çox suallar verirsə, çalışacağım ki, o mövzularda canlı yayınlarımızı davam etdirək. Təşəkkürlər.